Koronavirusa yoluxan Klassik Xalq Cəbhəsi partiyasının sədri Mir Mahmud Mirəlioğlunun vəziyyəti hazırda stabilləşib. Bu barədə Real TV-yə partiya sədri özü məlumat verdi. Bildirdi ki, ailə üzvlərinin və özünün müalicəsi ev şəraitində davam edir. Hər kəs sağ olsun. Administrasiyada, fondda, təbibdə, dünən sırağa gün gəliblər, sabah yenə gələcəklər laboratoriya. İndiyəcə müalicəni həkimlərim də çox uğurlu həkimlərdir. Gəlib yoluxanlar da kifayət qədər ölkənin tanınmış həkimləridir. Allah hamısından razı olsun. Dünəndən təyinatlar artıq təbibin xətti ilə təyinatlar olub. Əlavə və düzəlişlər olub. Dualarını bizdən əsirgəməyən hər kəsə minnətdaram. Sabah yenə də indi zəng eləmişlər ki, təkrar müayinə olacaq. Dünən başlamış, bugün davam edən, sabahda davam edəcək müalicənin nəticələrini bir daha yoxlayacaqlar. Qeyd edək ki, Klassik Xalq Cəbhəsi partiyasının sədri Mir Mahmud Mirəlioğlunun müalicəsini Heydər Əliyev fondu öz üzərinə götürüb.